Paytaxtın 8 noyabr prospektindəki təndirxanalardan birindən alınan qrildən qurd çıxması ilə bağlı sosial şəbəkələrdə görüntülər yayıldı. Söz gedən təndirxananın qarşısındayıq və təndirxanada çalışanlar bildirirlər ki, həmin görüntülərdə göstərilən qril bu təndirxanadan alınmayıb və həmin video məqsədli şəkildə paylaşılıb. Yayılan görüntülər şərdir, böhtanlı. Bizə aid olmayan məhsuldur. Onu elə bil, bizim burada istəməyənlər var da, işləməyimiz yerində, məsəl üçün, yiyəsinə əlavə pullar təklif eləyiblər ki, məsəl üçün, onları çıxart, biz götürək. Biz burada elə bil... Yəni, həmin məhsul buradan alınmayıb? Məhsul buradan alınmayıb, qətiyyən, buranın məhsulu deyirəm. Adını da bilmirəm, həmin adamın heç üzünü də tanımıram, bilmirəm ki, kim. Sizə hər şey yerliyir. Çünki biz burada qrili pişiririk hər gün, məsəl üçün yol adamlardır, dənizə gedəndir. İlin günün bu vaxtı heç qril qalmır. Bu qril nətər ola bilər, qurd deyər. Təzə-təzə bişir, satılır. Baxdım özümdə videonu, tapdım özümdə baxdım. Biz aid deyil. Amma yer bizim yeri göstərir. Məsələ ilə bağlı Qida Təhlükəsizliyi Agentliyindən bildirildi ki, fakt araşdırılır. Araşdırmanın nəticəsi ilə bağlı ətraflı məlumat veriləcək.